Poçtvar amma fəaliyyəti yoxdur. Bunu Sumqayıt şəhər sakini Səbuhi Həsənov iddia edir. Müsahibimizin sözlərinə görə yaşadığı İnşaçılar qəsəbəsi beton zavod ərazisindəki fərdi yaşayış evində Azərpoç tərəfindən çatdırılma həyata keçirilmir. Dəfələrlə Azərpoçdan bizə məktub gəlir. Azərpoçdan zəng eləyirlər ki, gəl poçtdan məktubu götürgünəm. Biz də müraciət, mən də müraciət təhvil vermişəm ki, dəfələrlə ki, axı belə olmasın. Bizim paştorlanımız var. Paştorlan gətirib bunu verməli idi. Deyir paştorlan yoxdur, paştorlan ora gələ bilmir, paştorlan tapmır ora. Səbəh Həsenov bildirir ki, bununla bağlı dəfələrlə müraciət etsə də nəticəsi olmuyor. Yəni ünvan var, küçəmiz var. Koroğlu küçəsi, ev 196A. Hər kəs boşdan deyir ki, gəl onda belə eləyək. Gəl sənin baş, e, gələn məktubu göndərək yaşadığın ünvanı bələdiyyəsinə. Mövcud məsələ ilə bağlı Ərazi üzrə Sumqayıt şəhər bələdiyyəsinin məhəllə komitəsinin sədri Gülnarə Ağayeva Qəzər xəbərə bildirib ki, Gecəqondu məhəlləsində rəsmi qeydiyyat ünvanı yoxdur. Yəni burada mənzillər bir gecədə necə gəldi tikilən evlərdir. Ona görə də poçtalyon evlərə yalnız onun vasitəsi ilə məktub və ya digər bağlamaları çatdırır. Məktublar gəlir, xanım mənə zəng edir hər dəfə. Hansı ünvanı soruşursa, o ünvan üzə də istiqamət verirəm. Xanım özü gəlir, çatdırır. Tan Tanıya bilmədiyini, telefon nömrəsi verir, əlaqə saxlayır, görüşür, məktuba verir, e, verir. Ünvana gedə bilmirlər. Bəzi ünvanlara gedə bilmirlər. İndi o, yaxın ərazini deyə məndən Azərpoçtun mətbuat katibi Afaq İbrahimova isə Xəzər xəbər açıqlamasında bildirib ki, səslənin iddialarının heç bir əsası yoxdur. Onun sözlərinə görə poçt əməkdaşı qəbul məntəqəsindən yalnız dəqiq ünvan göstərilən məntəqələrə çatdırılma həyata keçirir. Azərpoçtdan o da bildirilib ki, üzərində dəqiq ünvan göstərilməyən və yaxud qəsəbə, kənd istiqamətində yalnız ad, soyad, telefon nömrəsi qeyd olunan məktubların çatdırılması öhdəliyini daşımır. Sözü gedən ərazi, yəni Sumqayıt şəhəri, İnşaatçılar qəsəbəsi beton zavod ərazisi deyilən sahə və onun ətrafı tamamilə ünvansız evlərdən ibarətdir. Bu sahədə salınan evlərin dəqiq ünvanları olmadığı üçün bu əraziyə poçtalyonlar vasitəsilə məktubların çatdırılması mümkün deyil. Qurum rəsmisi əlavə edib ki, bu qutulardan istifadə etmək üçün vətəndaş ərazi üzrə Azərpoçta müraciət edib, fərdi müqavilə bağlayaraq illik icarə haqqı ödəməklə poçt şöbələrində quraşdırılmış abunə qutularından istifadə edə bilərlər. Belə olduğu halda vətəndaşın adına gələn bütün məktublar həmin qutuya salınır. Nizami Rəsulov, Rozana Kərimli, Ramiq Abbasov, Xəzər Xəbər.